Salam əziz və hörmətli tamaşaçılar. Çox sevinirəm ki, yenidə bu hissədə xidmətinizdə oldum. Ümid edirəm ki, bu hissədən də kafi qədər eləyə bilək, fayda aparaq. Əgər icazə buyursanız, bu hissədə məşrutiyyə görə danışaq və Türk hakimiyyətini görə danışaq. Türk hakimiyyəti və dediğim kimi dəfələrcə bunu demişəm, Türk devleti və hakimiyyəti bir uzun illər, yüzlər il imperatorluq yaradıblar. İmperatorluq deyəndə bəzi adamlar deyirlər ki, bu pis kəlimədir, bəlkə bunu demiyor. Yox, indi Japon indiki vardı imperatorluqdur. Heç kəs demir ki, Japonun şahı. Yox, Japonun imperatoru. Japon bir imperatorluqdur. İlə indi ki, mən sizinlə danışıram, Japon imperatorluqdur. Japonun bir imperatoru vardı. Japon bir iddə torpaqlara malikdir. Bu torpaqların bir çoxun zorla alıbdı, əleyin altında saxlayıbdı. Bir iddəsinin dili Japonudur, bir iddəsinin dili Japonu deyil o torpaqlara. Bu bir ciddi bir məsələdir. Yüzlər il dünyada rəsmi belə idi. Hangi dövlət tüm iqtisad onda inkişaf eləməmişdi? Bilirsiniz, indi gəmilər var, qətar var, dəmir yolu var, təyyaralar var. Gəmilər var çox-çox böyük, qətarlar var çox-çox böyük. Və bunlar əmtəəni, lazım olan maddələri, məvaddı, hər nə ki vardı, vururlar. Dünyanın bu başından aparırlar o başına bir neçə saat içində. Dünya yaxınlaşıb bir-birinə. Sirvət çox rahatca işləməkla sirvət qazanmaq olur. Yəni, insanları eləyə bilirlər, işləyələr, işləməkları həm öz yaşadıqları yerlərdə satırlar, həm eləyə bilirlər dünyanın hər yerini göndərələr, satırlar. Məsələn, baxın, Çin bu günləri dünyanın çox şeyin verir. Yəni, həm öz içərisində azalıb 2 milyar cəmiyyəti onlara satır, fayda gətirir işləyənlərə. Adamlar işləyirlər, pul qazanırlar satmaqdan, həm Çinlilərə satmaqdan, həm də dünyaya satmaqdan. Amerika, Kanada və bütün dünyanın hər yerinə mal satırlar. Əmtəə satırlar. Bunlardan fayda götürürlər, yəni mənfəət götürürlər. Və rifahlanırlar. Çinlilər rifahlanır. Bu nəyin sayəsində, kölgəsində belə bir imkan var? Texnologinin. Təyyaralar, gəmilər, qatarlar, bunlar hamısı və kamyonlar. Bu gəlcədi rahatladıblar. Dünyada olan məsafəni çox kiçik bir zamanda göstərir. Amma keçən zamanlarda istəyirdin dəvə ilə, mal heyvanla gedəsən, məsələn, deyək, Azərbaycandan Çinə, bəlkə 13 ay, 14 ay yol çəkər. Adam getsin buradan ora. Getməyə Allahın andı, getməyə bəlli olmazdı. Qeydə çıx ya yox. Bu, amma bundan əvvəl, yəni o zamana sanki hələ bu texnoloji yaranmamışdı, bu texnolojilər yaranmamışdı. Hətta belə bir ön texnolojiləri, yəni çox geri qalmış, bugünkü günə qədər, bugünkü günlə müqayisədə çox geri qalmış texnolojilər hələ yox idi. O günlə insanlar mal heyvanla gedər. Elə o da çox çəkərdi. Mən bayaqları dedim o köhölü misal vırdım. Bir dana köhüldən misal vırım gələ burada, elə bu bəhsə görə. Məsələn, bir zaman bizləri öyrədiblər, Farslar, Urupallar, Yahudilər. Bizə öyrədiblər ki, bir nəfər Venizli Marco Polo adında bir adam vardı, gəlibdi dünyanı dolanıb, sonra da gedibdi Çinə, Çində Türk İmperatorluğunun bir qulu olubdu. Dərbarda işləyibdi və sonra da gördüklarında yazıb gedibdi. Çox calibdir, mən burada bu Kanadada bir 12 yaşında uşağla danışırdım. Türkçü ata-anası, özü də türkçü həqiqətən, elə türkçədə danışırdım.
Oradan buradan söz geldi falan. Elə bu tarixdə səfərdən falan bunlar yalandı bir çoxu falan diye mən danışırdım. Birden dedi ki, bilirsən Marco Polo yalandı. Dedim, necə Marco Polo da yalan ola bilər mi? Yəni, mən bu qədər köhüldə qalmışam. Marco Polo da yalan mı? Mənim xəbərim yoxdur. Bir belə film, bir belə karton, bir belə kitab, bir belə səfərnamə, tarix falan. Dedi, hə, yalandı. Dedim, hardan bilinir? Dedi, buradan bilinir ki, bu adam gedibdi Çin'e. Türklərin xidmətində olubdu. Kitaplarında Çinlər nə cür yemək yeyir, yoxdur. Yəni, onlar o iki dənə qəmişinə çörək yeyirlər, ağacı yeyirlər yemaqları. Deyir, bir adam ola bilər, məsələn, gedə Çində qala, orada yemək yemiş ola, şəhərdə qalmış ola, dolanmış ola. Amma bilmiyor ki, onların qaşıqları yoxdur, çəngalları yoxdur. Onların qaşıq yerinə, çatal yerinə, çəngala çatal deyirlər Türkçə. Çatal yerinə nəyi var? İki dənə əllərində qəmiş tuturlar, ondan qəzanı, yemağı doldururlar ağızlarına, yeyirlər. Bunu görsədir ki, bu adam heç vaxt Çin'e getməyibdir. Yalan. Elə buradan mən birdən birə, elə bu uşağın sözü 12 yaşında hələ high school'a getmir, orta məktəbdədir. Bunun sözü mənim zihnimə gətirdi. Necə bu döktür yox, bu Tehran'da o yazar, Kurpira. Deyir ki, əgər doğrudursa, bir yazısı bunun bir yerdə qalmalıdır. Bir səfə kağızı bir yerdə qalmalıdır. O nə üstündə yazıbdır? Marco Polo zamanı bu kitabları nə üstündə yazıb, nə ilə daşıyıb dünyanın bu başından o başına? Türkistan'da, Çin'də oturub, Türk İmperatorluğunda oturub kitablar yazıbdır. Sonra bunları nə ilə daşıyıb aparıb ora? Sonra əslən qoyaq gedibdir, Venizdə, İtaliyada yazıbdır. Nə üstündə yazıb, nə ilə yazıb, harda saxlayıbdır? Bundan niyə belə bir avuçta qalmır adam görə ki, and içə buna. Bu o məsələdir ki, biz o köhüldən çıxmasaq bilmərik. Bəzən gecə yalanlar o qədər deyil, o qədər tikrar olubdu. Adam inanır ki, hə, bu yalan deyil. Amma bir kiçik bir nüktə, bir kiçik bir məsələ, bir kiçik bir uşaq lazımdır adamın zehninə bir küpül vursun ki, olan sən de bu yaşta yalan inanırsın. Biz kitaplarda, Fars kitaplarında, Fars tarihlerinde Azerbaycan tarihi, Azerbaycan edebiyatı aktarmıyoruz. Bizim düşmənimiz, bizim ziddimize yazan kitaplar, bizim ziddimize yazılacaktı təbii. Bizim imperatorluqlarımızı pis göstərəcəklər. Biz imperator deyəndə utanacağıq ki, Türk imperatorluğu ədəb mi? Yox qardaş, bir zaman dünyanın ən inkişaf eləmiş məmləkəti olmuşuq. Qudrətimiz çox olubdu. Torpaq hakimiyyət yaratmışıq. O birisi torpaqları əlimiz altına almışıq. Sərvət sahibi olmuşuq, mal sahibi olmuşuq. İslahata başlamışıq. Qacarlar bir imperatorluq qurmuşdular. Həm də adın İslami imperatorluq qurmuşlar. Ona görə də paytaxtlarına Darul Xilafə deyirlər. Darul Xilafə iddiadır. Xilafət peyğəmbərin yerinə oturmaq deməkdir. İddia edir ki, mən peyğəmbərin yerinə oturmuşam. Bu adam ki iddia edir, mən peyğəmbərin yerinə oturmuşam. Biz gərək burada soruşaq özümüzdən. Ola bilər bu adam 84 dənə rəsmi kəbinli arvadı olsun. O halda ki, İslamda 4 dənə rəsmi kəbinli arvadı ola bilər. Əlbəttə peyğəmbərdən istisna. Ola bilər bu adamın hərəmsərası olsun. Yüzlər arvad orada işləsin. Ya ola bilər siyasi cəhətdən siyğə eləsin. Şiədə siyğə var. Sünnidə siyğə yoxdur. Şiədə siyğə var. Ola bilər yüzlər xanım siyğə eləmiş olsun hətta. Siyasi baxımdan, çünki bunların bir çoxu siyasi baxımdan buna görə ki, birlik yaratsın bu məmləkətdə, hamı buna vəfadar olsun. Əsli strateji bunun üstündə oturubdur ki, nədir bu ailələri iyalətlərdə, iyalət padşahların ailələri mənim ailəmə bağlı olsunlar, mənə vəfadar olsunlar, mənim ziddimə tuğyan eləməsinlər. Ola bilər ki, şah gələ burada
bir siyasi anlamda bunlarla bunları ala. Bilirsiniz, qədim də belə idi. Bunu da bir tarixin bir hissəsidir, gene deyim. Qədim belə idi da, o elə həman dediğim o məsələn şeyin tarixinə zadına da baxanda ya filmlərin görəndə Marco Polo'nun zadı yazdığı, onun adına yazılan tarixə də belə baxanda ya onların filmlərinə, kartonlarına baxanda görürsünüz ki, orada da adamlar bu şah istir əsli şaha, bir xan istir şaha bir töhfə verə, özü ilə qız aparır. Xanım gözəl bir qız aparır töhfə verir. Və şah o kənizi, o qızı alır. Normalda o kəniz, o qız bu aparan adamın öz ailəsindəndir. Yəni, məsələn, bir xan, bir, məsələn, iyalətin hakimi, valisi öz qızın töhfə verə bilir, öz bacısın töhfə verir, öz ailəsindən bir əzizin töhfə verə bilir. Buna görə ki, mərkəzdə şaha, imperatora sabit eləsin qurban. Mən sənə vəfadaram, mən sənin qulunam, mən sənin əmrindiyəm, bu da mənim sənə zəmanətim. Əgər mən sənin sözündən çıxsam, bacımı, qızımı, ya nənəmi, ya nə bilim, bir yaxın əqrəbamı öldürə bilərsin. Qacar padişahlarında da bu var idi. Farslar hər iyalətdən, görürsünüz, elə, məsələn, İranın bu yalan tarixinə baxanda, yalan tarixinə, Kuruş tarixinə baxanda, Kuruşun adına soralar düzələn bir o heykəllər qazılıb, qazıntılar qazılıb divarlarda, onlara diqqət edəndə, adamların boynuna hakimlər ip bağlayıblar, aparırlar, hədiyə verirlər. Qızlara, əgər baxsanız o müdəsimlərə, hədiyə verirlər Kuruşa. Yəni, Kuruş həm özü adamları öldürübdü, onlara təcavüz eləyibdi, həm də ki, özü qoyduğu hakimlər ildə buna hətta qədim öz arvadların belə hədiyə verirdilər. O zamanlar, hətta solarda dedim, İslam bir, ayrı bir proqramda ərz eləmişəm xidmətcəm. Farsların içində İslamdan 400 il sonraya qədər ana evladının dədə öləndən sonra evladının, böyük oğlunun xanımı ola bilirdi. Türklərdə siz bunu görmüşsünüz. Elə bu farslar bir dənə rəsmiləridir. Görürsünüz, əgər Kuruş bunların, bilmirəm, Rusdan deyirlər gəlibdir, daha bunu deyirlər ki, Rus tərəfdən gəlibdir, bu ala-ala gəlib bu tərəfə gedib çıxıb oğuşar. Və heç vaxtı öz vətəninə geri qeydənməyib, çünki ölübdür. Davada ölübdür. Bu Kuruşun, vətənsiz bir Kuruşun, ya vətən dava alında olan bir Kuruşun, bunlar tarixinə baxsanız, görürsünüz ki, orada adamları əsir eləyiblər, bərdə eləyiblər hamısın. Özə deyib, mən bərdə ilə müxalifəm, mən qulundan müxalifəm. Amma baxın, adamların boynunda, baxaq biz bunları tarix. Onlar tarixdir, qoyublar. Əgər tarixdir, bu da tarixdir. Əgər o qazıntıların, o mücəssəmələrin, o heykəllərin, kəndəkarlıqların, qazıntıların bir ərzişi, tarixisi var. Biri də budur ki, biz oradan dərs alacaq. Bunların boynuna bu qızları, bu gözəl qızları bəzəyiblər, kimi aparırlar? Nəyə aparırlar? Bunların işi nədir? Bunların işi budur ki, bunlar qul kimi gedirlər, orada zəmanətdir buna görə ki, bu adamın, o şah ki, Kuruş ya hər kəs qoyubdur filan iyalətdə, şuriş eləsə, bu bunu öldürəcək. Buna görə ki, o adam sabit eləsin, mən sənin ziddi və şuriş eləməyəcəm, diyam eləməyəcəm, bacısın, arvadın, qızın, oğlun, nə bilim, birini göndərir o dərbarda qalsın, nökər kimi işləsin, ya ona arvad edir. Farsların işi buydu. Qacar dövlətində də pişkiş gətiriblər bacıların, arvadların, qızların. Əgər, bu da bunların siğə eləyibdir. İstəyirəm nə deyəm? İstəyirəm deyəm ki, Türk padişahı, müsəlman padişahı, ayətullahların gözünün qabağında, məsciddə namaz qıla İmam Cümə adına, İmam Cəmaət adına, İmam Cümə adına və İmam Zəman adına namaz qılan birisi. Həm də daru xəlafəsi olan, İslami xəlifəlik quran birisi, İslam ziddinə gəlib 84 dənə, 84 dənə xanım almaz rəsmi şəkildə. Alar 4 dənə, qalanda siğ elək.
Ama bu yalanı niye tarihte diyorlar? Buna göre ki diyorlar, aha bu İslam'ın da ziddidir Türkler. Yani her bakımdan baksanız tarihi yazıklar bizim ziddimize, bunun çünkü bizi özümüzden utandıralar. Bizi o kadar tehkir edirler ki, özümüz de inanak biz tehkirsi bir tehkim olma. Bizim yaxşı işlerimizi görsətməyiblər, elə pis çeviriblər, elə pis eləyiblər. Hazreti Ali'den bir söz var, deyir ki, həqiqəti elə çevirirlər, elə bir ki, börkün için çevirirlər eşiğinə. Bu bəzi böhlər var, qədim gönlən olarmış. Bunun içi gön olardı, eşiği belə tüktü, daha bilirsiniz, gözəl görsənir. Deyir ki, bəzi vaxtlar bu o qədər həqiqəti çevirirlər yalan kimi görsənməğa, bu gönlün içi tərəfi ki, tərləyibdir, kəsif olubdur falan, bunu çıxadırlar, o birisi tərəfi, gözəl tərəfini görsətmirlər, içəri tərəfini görsətmirlər, qoyurlar. Adam baxanda ürək qalır. Farsların Türk tarixi ilə, Türk ilə müamiləsi bu olur. Və indi də budur. İndi də budur, indi də bu devam edir. Dediğim kimi, dünyada bir zaman mal heyvanla yol gedirlər. Yollar çok uzaqdır. Ticaret imkansızdır. Məsələn, Azərbaycanlar niyə farsları görmürlər? Çünkü yol çok uzaqdır. Niyə bir-birinin dilini bilmirlər? Çünkü gəlgəd azdır. Gəlgəd azdır. Tacir, hər dən bir, ildə bir dənə bir tacir gelir, ona gəlir, buradan bir şey yaparır, oradan bir şey gəlir, bura. Bir az bunlar dil bilirlər. Dil bilən yoxdur. Niyə ordunun dili türkcədir? Buna görə ki, ordunun əsli fərmandehləri, əsli adamları, kumandanları, filanları, vəhmanları hamısı türkdürlər. Hər yerdən əskər tutsalar, sərbaz tutsalar, o məcburdur bu ordunun dilini öyrəşir. Çünkü istəyir, bura istihdam ola, buradan pul ala. Ordu sahibi məcbur deyil ki, sərbazların, əskərlərin dilini öyrənə. Onlar məcburdurlar bu dilini öyrənərək. Burada da çünkü hakimiyyət türkdür. Təbii ki, türk dilin farsları öyrənəcəklər. Ama bunu bize demirler tarihte. Bize yalan deyirler. Ve biz yalanları kitapta, bir dana kitapta bir yalan tapırsak o kitaba şək eləyəcək. Tamam bu tarihte getdi. Olmaz bu əqlindən düz deyil. Əqli de var. Allah bir adama əqil verir. Bu əqlindən istifadə eləməlidir. O köhüldən çıxmalı yeşiyə. Köhül budur ki, əqlindən istifadə eləmir. Soruşmuyor ki, bu ola bilər ya ola bilməz. Yazsınlar Qacar Şahının 5000 dana arvadı var. Mən keçən dəfə dedim. İndi İngilistanın, İngiltərənin mələkəsi var. Şahı yoxdur da, kişi deyil. Şah yerinə arvaddır. Arvad olduğu üçün mələkə deyirlər. Amma şah yerindədir. Yəni, qudrəti şah qudrətidir. Ona görə mələkə deyirlər. Bu müstəmirəsi də, çox da müstəmirəsi var, çox da oradan pul gedir buna. Çox pul gedir. Bunun bir Ləndəndə bir kaxı var. Kaxda 7000 nəfər adam işləyir. 7200 nəfər adam işləyir. Bu bundan deyil ki, bunların hamısı onun əridir. Hələ bu bunun kaxıdır. Sonra indi onun dövləti ayrı daxı. Onun özünün bir dövləti var. Dövlət vardır, nəxus vəzir var. Nəxus vəzirdən sonra vəzirlər var. Vəzirdən təşkilat vardır. Milyonlar adam orada işlir dövlətə. Amma biz qadarlara onun kaxında. Kax deyəndə nə deyim? Kax qədim əzizlər. Bunu da bir ayrıqda sarayla evin fərqi. Şah harada yaşırdı? Hakim, hükümetin mərkəzində. Hükümetin mərkəzi haradır? O yerdir ki, şah orada yaşır. Şahın sarayı yaşadığı evdir. Cələsəsi olanda dövlət ilə, ordu ilə, fərmandehlər, vəzirlər, şəhərlər bunun evinə. Evinin bir cürşəsində xanımlardır, bir cürşəsində nökərlərdir, bir cürşəsi dərbarın işləri üçündür. Şahın işi için, yani şah durup işi için atı minib getmir bu şehrin o başından, bu başından gedir idariye. Şah iş yerinde yaşır. Elə tamam şahlar ucuz, tamam şahlar ucuz, tamam imperatorlar ucuz. Tamam reis cumhurlar da ucuz. Reis cumhur, məsələn, Fitch Elderson, məsələn, Amerikanın reis cumhuru, Naharacan. Ya iş vaxtınıza, kaxisifikdə yaşır, iş vaxtı qutarandan sonra durur, məsələn, maşına minir, gedir şehrin o başında öz evinə. Yox. Bu adamın gecə günüz işi odur. İşi rəis cumhurluqdur. Rəis cumhur binasında olmalıdır. Rəis cumhur mühəbbətəsində o, yəni o sarayda olmalıdır. Buna görə ki, hər zaman dövlətdə bir iş düşsün, bir iş üz versə məmləkətdə onun xəbərdarı olsun.
xəbərdar olsun. İndi Xameneyi cəmarandı. Xumeyni cəmarandı. Bu da, buna deyildi ki, bunun evi bir ayrı yerdeydi, cəmarandı gəlirdi, millətə danışırdı ki, xeyr, o onun evinin bir parçasıdır. O danışdığı yer bu adamın evinin bir parçasıdır. Orada millətlə görüşür, dövlətlə görüşür, danışır, falan elir, bəhman elir, gəlir orada danışırlar, onlar gedirlər öz işlərinə, öz evlərinə, bu da gedir öz işinə, öz yerinə. İndi otaqlarının birində de işdir, birində de arvad uşağı var, nökəri var. O qadının da özünə görə bir neçə min nəfər adam o cəmaranda işdirlər. Fikirlisin, məsələn, görsənəndir. Dünya çox uzunudur, məsafələr çox uzunudur. Fikir gəlib getmirdi. Çünki adam gərək gələcək. Fikirləyin ki, Həzrəti Məhəmməd zamanı telefon olaydı, telgraf olaydı, televizyon olaydı, radio olaydı. Onda Həzrəti Məhəmməd vəhi gətirə bilməzdi. Çünki hamı dəqiqə başı bilərdi ki, Məhəmməd harada, hara gedir, haradan gəlir Həzrəti Məhəmməd. Amma tüm məsafələr uzaqdır, adamlar gələb gedə bilmirlər. Heç kəsin xəbərdar deyil, Məhəmməd nə cür Allah tərəfindən vəhi gəldi. Necə gəlir? O indi bir şeylər deyibdi, biz de ona inanmalıyıq, inanır ona. Onlar ki, müsəlmanlar Məhəmmədin dilindən gələn sözlərə inanırlar. Yoxsa bu sözü Allah deyib deməyimi, heç kəs buna bilmir. Tün hamı fikirli Məhəmməd düz danışır, deyirlər ki, bu sözlərə Allah deyibdi. Əgər şək gələsə bir zaman biri desə ki, Məhəmməd düz danışmır, onda sözləri də Allah tərəfindən deməyibdi. Amma tüm məsafələr uzaq idi, adamlar eləyə bilmirlər, gedərlər, gələrlər. Məsələn, adam istirdi getsin dağa, gedirdi, 40 gün qalırdı dağda, gedib gəlmək çətin idi. Nökəri vardı, ona yemək aparırdı, su aparırdı. Amma fikirləyin indi, siz istəyəsə hara gedəsiz, maşına ayağınızın altında gedirsiniz, 2 saatdan sonra oradasınız, 1 saatdan sonra oradasınız. Təyyarıya minin, Amerika gəlirsiniz, 6 saatdan sonra, 7 saatdan sonra, 8 saatdan sonra Amerikadasınız. Yəni, dünya bu qədər kiçik oldu. İndi dünya inkişafdadır. Türk dövlətinin şahı görür ki, olan, dünya deyirlər inkişafda, mən dalıya qalmışam. Dünyada dövlətlər bir-birinə savaşırlar, qələb edirlər, mən dalıya qalıram. Məni işğal edirlər torpaqlarım. Burada bir şey var ki, mən görmürəm. Ziyalı budur, özünün Türk padişahı demir tüm mən padişaham, yox olmaz, mən nə dediğim düzdür. Deyir ki, mən gedim görüm. Köhülündən çıxır eşiyə, duruc edir dünyanı görür. Dünyanın tərəqlisin, tovsəsin, pişrəftin, inkişafın gördükcə görür ki, mən dalıya qalmışam. Mənim millətim dalıya qalıbdır. Məmləkətim mən idarə edirəm, niyə dalıya qalıbdır? Mən dalıya saxlamışam əslində, günahkar mənəm. Bəs mən bunu buradan çıxartmalıyam. Millət əgər dalıya qalıbsa, mən bunları çıxartmalıyam. Məsuliyyət hiss edir. Şah özü ziyalıdır. Bu nüktədə, bu fikirlərdə şah ziyalıdır. Ondan sonra bir teknokrat kimi, bir mühəndis kimi, bir döktür kimi çalışır bu dərdə dərman eləsin. İndi bir mühəndis olur, bir strategist olur. Yollar uzaqdır, fikir gəlib getmir. Adamları göndərək gəmiyə minsinlər, gəlsinlər, Avropada dərs oxusunlar. Olmadı, millət ziyalı olmur, qardaş, çox bir vaxt olacaqdır. Gec olacaqdır. Bu millət ayılmalıdır, tez də ayılmalıdır, tovsəə tərəqqi eləməlidir, modern imkanlara sahib olmalıdır, modern fikirlərə sahib olmalıdır, müəllimlərə oradan gətirək olmadı. Aha, bunlara gəmi lazımdır, bunlara yol lazımdır. Millət gəlsin, gəlsin. Millət gəlib gedənmirdi, heyvanlandı. Maşın gətirək. Maşın gətirirsən, yol lazımdır, yol çəkməlisən. Dünənəcən ordu gəlir. Fəqət yolu, yol çəkməzdilər dünənəcən dövlətlər. Dövlətin vəzifəsi yol çəkmək deyildi. Dövlətin vəzifəsi sadəcə özünün mənafəyini qorumalıdır. İmperatorluğun qorunmayıq. Dünənəcən, tamam dünyada bilir. Yol əgər çəkirdi, əgər bir köprü tikirdi, bina elirdi, əgər bir karvansara tikirdi, əgər bir orducaq tikirdi, ordunun gəlir-gitməsi üçün tikirdi. O yolu çəkirdi, ordu üçün çəkirdi. Millət üçün yox. Ordu rahat gəlsin, gətsin. İmkanların rahat aparsın, gətirsin. Yemağın rahat aparsın, gətirsin. Mal əgər alıbdır bir yerdən, qənimət alıbdır, millət ona pul alıbdır, maliyyət alıbdır, onlar rahat və sürətlə gəlsin. Amma indi Türk padişahı görür ki, yolları təhdiq oldu. Yoxdur, yolları təhdiq. Ki, maşın gətirdik. Maşın olmaz ki. Maşını gərək bir caddədə yolda sürəsən. Yol gərək saf ola.
Dərədə gələk. Dərə olmaya maşın üstə çıxmaz. Su olmaya olsa çıxmaz. Gəti körpü vur. Yol çək. Yolu asfalt eləmək, ya qum tökmək, qumu bərkitmək lazımdır. Yol çək. Bunlara dəstgah lazımdır. Yol lazımdır. Baxın, Türk padişahı başlayır yol çəkmək Azərbaycanda və İran. O zamanki imperatorluq torpaqlarında. İndiki İranda. Onların içindədir. Bir parçası, çox çıxıqlı parçasıdır. Bir Uqyanistan bir parçası Türk padişahının torpaqları Qacarların və Qacarlardan qabaq Səfəvilərin torpaqlarının məsələn, bir qarıcı indiki İrandır. Onun qırağında yüzlər qarıc var ki, İrandan böyükdür, amma Türk, Azərbaycan Türkü imperatorluğu altında, bayraq altındadır. Hökmü altındadır. Yolu çəkir, yolu çəkəndən sonra nə olur? Adamların gəl-gedi rahat olur. Adamlar gəl-getdiyində ziyalı bir fikir alverirlər. Fikir alveri eləmək ziyalılıqdır. İndi bu ziyalılıq təhcə məmaliki məhrusənin içində qalmamalıdır. Adamlar xaricə ilə gəl-getməlidir. Nə cür olur? Gəmilər gəlir. Gəmilər gəlir, onun yanında nə gəlir? Maşın gəlir. Maşın gəlir, adamlar gəl-gedir, müəllimlər gəlir-gedir, müəllimlər mədrəsə lazım. Niyə? Mədrəsə açmalıyıq, yol çəkək, mühəndis lazımdır yol çəkək, mühəndis lazımdır körpü dikək, mühəndis lazımdır ev dikək, mühəndis lazımdır saray dikək, mühəndis lazımdır xiyaban çəkək şəhərdə. Döktür lazımdır, behtaş lazımdır və hüquq lazımdır. Bunların hamısı darılfunun qoyulur. Baxın, bunlar modernizasyon, modernation, modern eləmək üçün bir çalışlar, hərəkətlərdir, çabalardır. Yəni, Türk hakimiyyətinin ziyalısı o zaman şah özüdür. Şah başda gəlir. Musiqi gətirir. Mollası müxalif də olsa olsun, bugün nəri dünyada musiqi var. Elmidir. Gəlir, yaradır insanlara. Rəqsi gətirir. Lazımdır. Vardır. Lazımdır. Hamı üçün də lazımdır. Hamı da bir ləzzət taparmazla yaşayışlar. Yaşayış işləmək və ölmək deyil. Get, işlə, gəl, yat, səhər get, işlə, gəl, yat. Bir dənə qarışqa kimi adam gedəcək, yuvasından eşiyə axşam gəlib sabahda öləcək, yox. Bir ləzzət taparmalıdır. Bir yaşayışdan bir kef də sürməlidir. Qacar padişahı bunu çalışır. Yol çəkir, sonra dəmir yolları lazımdır. Qardaş, bu məmləkətdə dəmir yolu lazımdır. Qacar padişahı görür ki, bunun mən deyirdim bə ki, Qacar padişahı fəqət Azərbaycanla Azərbaycan payitəxti Tehranda Türk dövlətinin payitəxti Tehranda fəqət iki dənə darılfununu açıbdı. Axtardım görüm ayrı yerdə var, gördüm baba bu şəhərdə də açıbdı. Yəni hər iyalətdə öz pulu ilə, öz pulu ilə padişah o millətdən aldığı maliyyə ki özünə alıb dünənəcə xərclərdi öz dərbarına, öz adamlarına. Onu xərclər inkişafa, millətin, xalqın inkişafına, mədləsə düzəldim, danışqaq düzəldim, müəllim gətirim, müəllim tərbiyyət edeyim, mühəndis tərbiyyət edeyim, döktür tərbiyyət edeyim, vəkil tərbiyyət edeyim, dadqaqlar düzəlsin, filan bəhman. Bunların hamısı fasları inkar edir bu keçən gündə. Gəlir, deyir ki, mən dəmir yolu çəkməliyəm. Çünki dəmir yolu, maşın gəlir, kiçik maşınlardır, yol çox lazımdır. Amma bu kiçik maşınlar az gətirir cins, ya az aparır. Adam az gətirir, az aparır. Amma bir dəmir yolu olsa, mən burada qatarı sayırdım. Burada bir qatarın saydım, qatarın neçə dənə hissəsi var? Neçə bölümü var? 121 dənə hissədən ibarət. Yəni, hərəsi bunların 50 ton yük çəksə, görün bir qatar nə qədər yük çəkə bilər. Hər hissəsi neçə trelicən yük çəkə bilər. Neçə tirelicə? Türk padişahı deyir ki, adamların gəl-gedin çoxalsaq, iqtisadın gəl-gedin çoxalsaq, insanlar rifahlaşarlar. İnsanların pulu çoxalar. Fikir alveri çoxalar, ziyalılaşar. Danışqaqlardan gələr, xaricədən gələr, insanlar bir-birlərinə görüşərlər. Mühəndislər xaricədən gəlsin, döktürlər gəlsin, ordu üçün gəlsin, polis üçün gəlsin, danışqah darufunun o zaman danışqahdır. Danışqah üçün gəlsin. Bunlar hamısı xaricə ilə insanlar üzbəyiz olsunlar. Ziyalılıq
Üzbəüz yayılsın. Adamlar görsünler, xaricədə nədir oldular, inkişaf eləyiblər. Onları hiss eləsinlər. Onların dilini öyrəsinlər. Onlarla gəlcək eləsinlər. Onlarla görüşsünlər. Onlarla danışsınlar. Onların inkişaflarını öyrəsinlər. Onlar... Görün, məsələn, bunu misal vurmamışam sizin üçün. Qacar padişahının bir işi, elə birinci işi bu olubdur. Samavar, qənd, çay, bunlar ki vardı. Bunlar hamısı Rus məsələsidir. Onlar gəlir. Hətta Moğolların biri bundan sonra istifadə elədi bir zaman. Tambaçıdan sonra dedi ki, qət də haramdır. Sonra şah bunu razı elədi ki, kişi otur, mən haramdır, bu qətdir daha gəlir, adamlar bundan çay içirlər, zindicanlıq edirlər, iş var, güc var. Bunları, necə bunları, niyə işsiz olsun, niyə işsiz olsunlar bunlar? Dedi ki, şah buna bir pul verəndən sonra bu dedi ki, aha, mən demişdim qənd haramdır dünənəcəm, misaldır bilmirəm düzlüyə yox. Amma qəndi də hər haramı, hər muldarı yüsən, paç olar. Qəndi də belə götürəcəksiniz, basacaqsınız çaya, qoyacaqsınız ağızda, çayda quslu verəcəksiniz. Paç olsun, qoyasınız ağızda. Milləti necə oynadırdı? Qacar padişah beləliqla. Belə geri qarmışlarla, mübarizə ilə belə bu məmləkəti modern edibdir. Gətirir deyir, ağa, mən bu məmləkətə dəmir yolu lazımdır. Buna görə ki, tələbələr, öyrəncilər gəlsinlər, gəlsinlər, millətlər gəlsinlər, gəlsinlər, dillər gəlsinlər, gəlsinlər, kitablar gəlsin, gəlsin, yazılar gəlsin, gəlsin. Həm də hızlı 6 ay çəkməsin Təbriz Tehran arası. 3 ay çəkməsin, 2 ay çəkməsin. Yox, sürətlə. Sürətlə bir gün içində bir şey buradan gəlsin ora. Telgraf əgər məsələn, telefon, o zaman telgraf gətiribdi, telefon gətiribdi. Telgraf tamam şəhərlərdə qoyulur. Ona görə məşrutənin bir illəti bu ki, məşrutə hərəkatı tamam məmalik məhrusənin tamam şəhərlərini gedir. Bir illəti budur. Telgrafdır. Hamı bir cümləni yazır, bir dəqiqədən sonra o cümlə Tehranda, Şirazda, İsfahanda, orada, burada, hər yerdə, Məcəfdə, Kərbalada oxunur. Ziyalılıq. Ziyalılıq sürətlə bağlı. Ziyalılıq durmaqla yox, körpüdə, bağışlayın, köhüldə qalmaqla yox, köhüldən çıxmaqla bağlı. Şah çalışır imperatorluğu köhüldən çıxada eşliyə. Hər şeyi sürətləndirə, insanlar fikir alveri sürətləndirə. Tüm fikir alveri olsa, məmləkə tərəqqi tapar. İranda Farslar yalanından bu günə qədər, Xomeyni, Xameneyi qədər belə bu günə qədər fikir alverin qadağan edirlər. Fikir olmasın, mahvarənin qabağı bağlansın, internetin qabağı bağlansın, sürəti gəlsin, virus qoyulsun, kontrol olunsun, sansur olunsun. Qadarda sansur yoxdur. Qadar hakimiyyətində sansur yoxdur. Sansur olsaydı əslən belə bir şey gəlməzdi. Çünki şah özü istəyir. Bizim müəllimlərimiz bizə bir yalan öyrədiblər, bilmirəm nədir. Deyir ki, o La Patrie, vətən iki dildə çıxırdı. Bir fars dilində, bir fransa dilində. Nasirdin Şah bir nəfər fransadan istihdam edib, ruznamə çap eləsin. Deyir ki, bizə deyirlər bunu illəti oldu ki, şah bunu oxuyanda gördü ki, yox, millət usyan eləyəcəklər, məşrutə istəyəcəklər. Məncə bu deyil. Məncə bu deyil. Şah baxdı, gördü ki, bu türk dilində deyil, fars dilində. Məncə. Ayrı bir dər. Çünki ondan sonra qoymadı. Bu adamı deyirlər ki, o La Patrie-ni qoymadı. Bilmirəm, bunları gerək tarixşünaslar yerlər. Mən tarixçi deyiləm, sadəcə bir sal vururam, adamlarımız gəlsinlər, axtarsınlar. Görsünlər, belə bir şey doğrudur ya, yox. Ya birinci nümrədə nə yazıldı? Şah öz deyib, bunun adı olsun vətən. Vətənə görə bir şey yazmaq təbiətən şahın istəyidir. Olmaz ki, sən vətənə görə yazasın, şah deyir ki, okey, sağ ol, xoş gəldin, daha yazma. Şah gəlir, dəmir yolu çəksin. İngilistanla o zamanın böyük qudrətidir, həm də texnik qudrətidir, texnoloji mərkəzidir. Rusiya ilə o zaman texnoloji qudrətidir. Rahahən dəmir yolu imkanı var, mühəndisləri var, pulu var İngilistana tar. Almanla, Fransa ilə o zamanın böyük qudrətləri ilə danışır, ağa, gəlin bu məmləkətdə dəmir yolu çəkin. Bax, 100 ildə buranı sizə kirayə verirəm, sizin olsun gücün. 100 ildən də sonra satın mənə, mənim dövlətimə, mənim millətimə satın. 100 ildə kira verirəm. Calibdir. Yazıq bu Qacar Şah. Bu məmləkəti istir zorla da olsa, gözünü, yəni, özü, məmləkətdə pul yoxdur, iqtisad azdır, alveri azdır dünya ilə. Nə tür eləmə olar? Ağa, gəlin burada xaricədən sərmayə getsinlər, pul getsinlər, yatırsınlar burada, yatırım olsun burada. İş düzəlsin,
Mühendislər tərbiyyət olar. Hər şey sürətlə gələr gedər. 100 ildə onların əlində olsun, 100 ildən sonra öz əlimə qeydər. Okey, öz əlimdə millətimin 100 ildən sonra bir əlində bir şey var. Bu 100 ildə də millət bir dünya ziyalaşıbdır. İqtisad gedibdir qabağa, sürət pul gedib qabağa, məmləkət tərəqqi eləyibdir, inkişaf eləyibdir. Bu böyük bir imkandır. Amma mən istəyirəm pulum yoxdur, yolu çəkməyəm, dəmir yolunu çəkməyəm. 100 ildən sonra pulum olmasa yolum olmayacaq. Baxın, körpünü sındırır. Yəni, bağışlayın, köhüldən çıxıb eşiyə şah. Şah baxmır ki, yox, indi İran neçə ildir, İngilabdan İngilizcə deyir, xodro emirli bir zamanlar qoymadı heç kəs. Bir ayrı maşın gətirsin, bir ayrı maşın düzəlsin, niyə fəqət Peykan? İndi ki, Peykan dərdinə dəymədi, 100 ildən sonra, 30 il, 40 ildə bu maşını düzəltdilər, olmadı Peykandan milli xodro çıxmadı, maşın çıxmadı. Niyə? Şahın dövlətini, Xamineyni, Xumeyninin, Farsların zehni hazır deyil milli bir texnologiya. İndi də var yenə də, hələ də milləti toğurlar millətin. Niyə? Çünki bunlar özləri millətdən bir millət. Amma orada Qacar Şahı demir, mən sabah gedəcəm. Deyir, yox, 100 ilə belə sənə icarə verirəm, 100 ildən sonra bu məlşət mənim balalarımındır. Türklərindir. Qalacaqlar və bundan fayda götürəcəm. Dəmir yolu məmləkətlərlə danışır, müxtəlif məmləkətlərlə danışır. Ağa, gəlin burada. Yol çəkin və şey edir. Müxtəlif dövlətlərlə danışır. Gəlin burada yol çəkin. Gəlirlər, birincisi Reuters. Həmən bu indi var ha, xəbər ajansı, xəbər quzarı Reuters. Reuters deyir İran, Reuters. Jolies de Reuters. Bundan qəraldat bağlıdır. İranın sağı gün batandan gün çıxanına, şumalından cunubuna, quzeydən güneyə dəmir yolu çəksin. Qəraldat bağlıdır, amma onlar Türk dövləti güclənsin istəmirlər. Sonra görürlər imperatoru, Fransanın imperatoru, İngilistanın imperatoru, Rusun imperatoru və Alman imperatorları ayrı-ayrı. Bunlarla Türk padişahı qəraldat bağlayıbdır. Dəmir yolu düzətmək üçün birazdan sonra görürlər Türk dövləti güclənər. İki dənə Türk dövlət bir-birinin dibində güclənsələr, bunların iqtisadları, bunların gəlgitləri, bunların orduları sürətinə belə gəlib keçsə, bunların zərərləri. Baxın, dəmir yolu, ya yol, maşın, gəmi sürəti çoxaldı. Sürəti çoxaldığında padişah görsə ki, ingilislər gəliblər, istəyirlər Ərəbistana girsinlər, fori neçə saatisində ordusu general olur. Amma ingilislər, almanlar, ruslar, fransəlilər istəmirlər. Çünki onda zərərə düşərlər. Onda İran, indi İran əlbəttə, o zaman Məmalik-i Məhrusənin imperatoru çox sürətlə buradan qoşunu götürər, qoyar ora, orada qabağında durur. Qoymaz cirət olmağa. Amma dəmir yolu olmadı, yol da azdı hələ, texnoloji də hələ gəlməyibdi. Onlar qoşunların gətirdilər, gətirdilər, Tehrana candı. Rıza Şah zamanı Tehran'da işgal edildi. Tehran'da dövlət yoxdur belə. Amma özləri girən kimi İrana yol çəkdilər. Məmalik-i Məhrusiyyə girən kimi, işgal edən kimi yol çəkdilər. Dəmir yol. Bunların tarixini deyərəm də, əlan sizə bunu. Bu, Farslar bunu yazıblar öz adlarına. Birinci dəmir yolun müxtəlif, hətta bəzi mühəndislərdən belə, mühəndislər vardı, pullu mühəndislər, xaricəli, amerikalı, Fransalı dövlətdən kənara, qırağa, o dövlətlərdən qırağa, onlarla qəraldat bağladı. Gəlin burada yol çəkin, hətta kiçik yolları. Baxın, birinci dəmir yolu tarixdə, Məmalik-i Məhrusənin tarixində, Ənzəlidən çəkilir Rəşdin Pirə bazarına. Pirə bazarda adı. Ənzəlidən Rəşdə çəkilir. Bu, neçə illərdə burada işlirdi? İndi Pirə bazara gedənlər, ya Ənzəliyə gedənlər, görürlər, orada bir dənə bir hələ qətarın içi dəmiri qalır, bir də qətarın motoru orada qalır, amma qətarın yolu yoxdur. Niyə? Buna görə ki, bir müddət bu yolu çəkəndən sonra, əvvələn xalq, biri də mollalar, zatlar deyilir, bunlar kafirlərin işləri də əl vursaz mundardır, filandır, bəhmandır, adamlar gedib minmirdilər. Bir də millət də kasıbıdır, iş yoxudur, gedib minmirdilər. Bu,
Yok, mühendis məcbur oldu, bu adamlar məcbur oldu, bu xətləri çöhdülər apardılar. Çöhdülər apardılar bu dəmir yolu, yığdılar, ona görə fəqət bir o motor qalır, bir də dəmirdən bir parça qalır. Bir 20-30 metrlik yol qalır. Qalanı yığdılar apardılar. Yaxşı. Bunu Qacar padişaha əsən kiraya vermişdi. 1848-ci ildə, 1226-da bu iş qutarıb, ha, yəni o işlirdi 26'ya can. 26'dan sonra cuya yığılıbdı yox. Çünkü o qatarın üstündə belə bir plaş yazıblar. Plaşın üstündə yazıbdı 1848, yəni 1226-cı ildə. Bu qatar üstündə 12 kilometre yoluymuş ha. 12 kilometre. Yəni bəs Qacar padişahı, Türk padişahı teknoloji lazımdır bu millətə, millətə. Yaxın gəl-get lazımdır, yaxın gəl-get mübadilə elər, fikir elər. Kitab çap oldu, nəyinə aparacaqlar? Ateşçə ilə. Ruznamə çap oldu, nəyinə aparacaqlar? Şəhər Tehrandan, Təbrizdən hara? Məsələn, aparırlar Əhvaza, Qaşına, Şiraza istəyirlər kitab apararlar, ya ruznamə apararlar. Nəyinə aparacaqlar? Neçə günə aparacaqlar? Nə dərdə dəyər o yetişən zaman? Yox, dəmir yolu lazımdır. Bu getsin, adamlar getsinlər, falan olsun. Amma olmur, yığışdırırlar, gedirlər. Ərzəliyim xidmətcə indi feylən bu Ənzəlidə qalır hələ bu yol 12 kilometrdir. Rıza Şah zamanına can qalırdı. Amma bu yazılıb Rıza Şah adına. Baxın, bunu da sizə deyim. Tarixdə baxırdım mən bu məsələyə çox ciddi olmuşum. Görürüm ki, dəmir yoluna görə. Bunlar yazırlar ki, hər yerdə bir pislik var. Bir pis iş olubdu. Onu yazırlar Qacarına. Hər yerdə yaxcı olubdu. Orada əgər Qacarında yazmırlar. Ad yazmırlar. Baxın, baxın kitablarda. Hər yerdə bir yaxcı iş olubdu, tolsaya olub, tərəqqi olub, inkişaf olubdu, onu Qacar adına yazmırlar, ad yazmırlar. Əgər istəyirlər, tərəfsiz qalırlar, Qacar adı gətirilir, Türk adı gətirilir. O yerdə ki, bir yaxcı iş olubdu, yazırlar Rıza Şahın adına. Pis iş olub, yazırlar Qacarın adına. Məsələn, deyirlər ki, Ruslar, Qacar padişahı məcbur elədilər, bir dənə imzalasın ki, buranı mən 10 il mənim haqqım yoxdur, dəmir yolu çəkəm. Deyir, bunu yazıblar Qacarın adı, amma demirlər ki, dəmir yolların Qacar şahı çəkir. Türk şahı çəkir. Tolsa üçün, tərəqqi üçün, təməkkül üçün. Modern eləmək üçün bir cəmiyyəni, geri qalmış bir cəmiyyəni modern eləmək üçün. Aha, bu cəmiyyə o cəmiyyədir ki, bu ictima Qacar padişahı orada bu dərdi görür. Amerikadan bir dənə Əkkas gətirib Qacar padişahı. Adam gedibdi, bu rəssam, kamerası da əlində, dürbünü də əlində, gedibdi bir çeşmənin başına, bir bulağın başına, Tehrandan. Bulaqdan şəkil salır. Adamlar tökülürlər, onu öldürürlər. Farslar. Bu adam zəhər tökür suya deyə. Dava vurur, səhər tökür, səm tökür suya. Zəhər səmm olur da, farsda səmm deyirlər, türkcə zəhər. Zəhər tökür suya deyə, öldürürlər. Niyə? Çünki maşın bu kameranı tanımırlar. Amma Qacar padişahı bunu gətirib deyə, yavaş görürsün, indi bu günlər hamımızın əlizdə kameraz vardı. Amma bu cür bir cəmiyyədə Qacar padişahı istir. Tərəqqi yaratsın, tosəyə yaratsın. Fikir azadlıq gətirsin, məşrutə gətirsin, qanun gətirsin. Amma millətin zehni hazır deyil. İndi də var, elə indi baxın kitablara. Nozə bilcikini, aha, ingilislər sabahlıdırlar, ticarətdə çox qəhar tacirdirlər, dünya ticarəti edirlər, kəmiləri vardır, pul gətirir. Hər nə istəyirlər dünyada, buradan ora daşıyırlar, oradan bura daşıyırlar. Qacar padişahının belə bir şey yoxdur. Gəliblər. Qomroku alıblar, İranın məmalik məhrusənin qomroçularını alıblar əllərinə. İstədiyi pulu verirlər İran məmalik məhrusənin hakimiyyətinə istədiyi zaman vermirlər. Dövlət bilmir nə var nə yox. Çünki ingilislərin, ya rusların, ya almanların, ya falanların əllərinə. Bir dənə Mesio yeni ağa. Noz bir dənə adamın kiçik adıdır. Belcikli də bunun vətənidir. Noz, Belcikli Nozu istihdam eləyibdir, gətiribdir, aha gələcəksən mənim qomrukumu, mənim tərəfimdən gümrükümü idarə eləyəcəksən. Kim bura mal gətirir, nə qədər gətirir, qiyməti nə qədərdir, mənfəəti nə qədərdir, alacaqsan, tökəcəksən mənim xəzanəmə, mən xəzanəmdən o dövlətlərin səhmin verəcəm, qutardı getdi. Onlarla mənim qərarladığım var, gümrükü tikiblər, okey, amma idarəsi mənim əlimdə olsun.
Bu adam gelir, o zaman Türk paltarı ya bu Tehran'da raiz olan paltarcıymış. Adamlar indi de var kitaplarda yazılı, o bizi tehkir elirdi, bizim paltarımızı giymişti. Baba bu günleri dünyanın her yerinde resmedi milletler cesseler o birisi memleketin içine, o birisi milletin libasın paltarını giyirler, tehkir için giymirler. Belki bunu giyirler lezzete parmağı için, aha bir, ben sizdenem, sizin özünüzdenem, bakın ben sizden farklı değilim. Düz de bir ayrı memleketten gelmişim ama size kayam, ben de sizdenem. Ben de sizin için sizdenem. Ben de adamım, ay dilim ayrı bir dildi, dinim ayrı bir dildi. Onun şahı, Gazar padişahın Farslar mecbur edirler. Bu torpaktan kavsın o alemi. O gümrük memur. İngilizler, Ruslular el ele verirler Almanlar, Amerika. Aha sen gerek bunu koydun. Niye? Çünkü burada menfaatleri gelirdi. Farslar da bunun sesini duyurlar, ses verirler. Ve Şah'ın ziddine hamle elinde. Böyle bir vaziyette Şah istir. Bu memlekete danışgah yaratsın, bu memlekete ruzname koysun, musiki koysun, teatr koysun, sinema koysun, ekkaslık koysun, müellim getirir hariciden ders koysun, yeni medreseler koysun, mektepler koysun, Hasan Rüştü'ye bu zaman gelir. Hasan Rüştü'ye Pehlevi zamanı değil. Ama bize bunları tarihte demirler. İkinci yer ki gelir ve bunu deyirler ki Rıza Şah'ın zamanında, Rıza Palani'nin hakimiyetinin vəsətlərinə cəndə bu dəmir yolu ənzəlidə olan davamı vardı. O zaman bunu yığışdırdılar. Yadınızda qalsın 1226'da bu qətar işlirdi, işə düşmüşdü. Rıza Palani neçəyə candı? 1320'yə can. Yəni az qala 100 il qabaq bu qətar burada var. Amma bunlar, bu Fars tarixləri, heç də demirlər, bu 80 il, 90 il bu qətar var idi, işlirdi. Baxın, bu qədər cinayət tarixdə bizim həqqimizə, millətimizin həqqini olubdur. İkincisi nədir? 1226'da Ənzəli ilə Rəşdin Pirəbazar arasında o 12 kilometr məsafədə qətar dəmir yolu var. İkincisi, yenə Qacar padişahı, Türk padişahı. 1261'de dahi ümidi her yerden kesilir. Neçə dəfə qəraldat bağlayır, çoxlu imkanlar verir, xarici əllər gəlsinlər, qoymurlar. Qoymurlar bu məmləkət. Teknoloji onların əlindədir. İstəmir vermir, daha istəmir teknoloji gəlsin, düşsün Türkün əlinə, Türk sabahları güclənsin. Çünki onun amacı Türk dövlətini yıxmaqdır. Həm Azərbaycan Türk dövlətinin, həm Osmanlı Türk dövlətini yıxmaqdır. Və ikisini də yıxdılar. İkisini də yıxdılar. Başardılar. Ruslar, İngilizler, Fransızlar, Almanlar başardılar. Türk devletlerini yıxdılar. Avrupa, Mesihi dünya başardı. Türk, İslam dünyasını yıxan. Başardılar. Farslara fırsat verdiler. Farsları getirdiler. İkincisi neydi? İkincisi, ahir Şah'ın gücü kalmadı. Bir dana öz vətəndaşına tacirə dedi ki, qardaş. Bax şey, şeylə, Şah Əbdüləzimlə Qaxaca, Tehranın indiki bu şey tərəflərindədir. Şah istədi bir yol çəkilsin. Heç olmasa Şah Əbdüləzimdən burada indi gün batandan gün çıxana, şumaldan cünuba yol çəkilmir. Lağır heç olmasa kiçik şəhərlər arası çəkək. Baxın, şahit olmasa bunu düşünmür. İstrateji, əsli istrateji başa-baş məmləkəti bir-birinə yapışdırmaqdır imperatoru. Amma olmursa, heç olmasa şəhərləri bir-birinə yapışdıraq. Görürsünüz, Culfadan Təbrizə, Rəşdən və Ənzəliyə. O tərəfdə, Pakistandan Sistan Bəlutistana. Yol çəkir, şah bunları çəkibdir. O zaman Qacar dövləti bu yolları çəkib. Deyir ki, 1261-ci ildə Şah bir Butal Fransəli, Butal adında bir adamla danışır. Burada bilirsiniz, ad adına gətirir. İranlılar bilirlər, bu Farslar nəinki, məsələn, misyo deyirlər və adamın adıdır. Elə ad gətirirlər. Ad deyil, cənə ağadır, ağa.
bir ağa adı Butaldı, Fransalidir. Bunu götürüblər ad yazıblar. Bu cu ya bunun adı kiçi adı Misyodur. Familisi Butaldı. Beləsi yazıblar bu şeyi. Misyo Butal Fransalı. Adında bir Butal Fransalı bir adamdır, mühəndisdir, onunla danışılır. Gəl ağa Şahəbdiləzimdən Tehran'a bir qətar yolu çək, dəmir yolu çək. Hazırlaşır, işləri görür, olmur, istəmir, qoymurlar, çəksin, sonra bir bilicikliyle danışır, gəl ağa bu yolu çək, olmur. Sonralarda Şah bir Tehran'da bir taciri tapır. Gəl kardeş, buradan yol çək. Bura, mən də köməklik edeyim, nə istəyirsən də məndən də. Kömək məndən, işləmək səninlə. Gəl buradan yol çək. Yol çəkirlər, mollalar və xaricəlilər və o bu qoymurlar, adamlar minələr buna. Qətardan qorxurlar əslində, deyirlər, bu dəmiri adamı yiyər. Bu adam qalır, mən bax, bir belə sərmayə qoymuşam, yatırmışam, bu gərək işləyə qayda. Olmur, deyir, nə eləyim? Gedir şahın yanına, qurban qıbləyə aləm sağ olsun. Bu qətara minən yoxdur, dəmir yoluna minən yoxdur. Deyir ki, darıxma. Özüm ailəmlə, uşaqlarımla, xanımlarımla gəlirəm, minərəm maşın, qətar var, gedirəm o yüzümüzə milləti, vəkilləri, dövləti də deyərəm, minənlər. Ordumu da deyərəm, minənlər. Yola düşür, qorxma. Şah neçə müddət özü hər gün minir ailəsi ilə, uşaqları ilə, arvadları ilə, siğələri ilə, minir hərəmi ilə, dərbarla kulum verir, kulum verir. Qətara minir şəhrin bu başına, gedir o başına, o başına, bu başına. Adamlar desin, nəcəb yeseydi, mundar olsaydı şah minməzdi. Yeseydi şahı yerdi, şahın ailəsini yerdi, şahın nənəsini, batısını, qızın, arvadı, uşaqları yerdi. Şah, Türk padişahı belə geri qalmış bir milləti çalışır modern eləsin. Türklər bu cür deyil. Türk padişahı qətar çəkdirir, Zulfadan Təbrizə. Hələ də bugün işdir. Qonga başı çəkilir, geri də işdir. Tehranın içində qoymadılar qətər işləsin, nəhayət ora at saldılar. Elə həmən dəmir yolunu at saldılar. Atla işləyirdi. Bu son zamanı razın qalırmış. Baxırsınız, yəni birdən o tərəqqi eləmək, inkişaf eləmək bu sahədəlikdə deyil. Millətin fikri hazır deyil, çünki bunlar köhüldədirlər. Millət hər nəyi görür onunla müxalifət edir. Molla hər nəyi görür onunla müxalifət edir. Azərbaycan mollası yox, bunu dəfələrcə demişəm, ayırmalıyıq. Azərbaycanda Azərbaycan mollasından bir-ikisi texnoloji ilə müxalifət edir, bir-ikisi. Ayrıqlar Əncəci, eşitdiyim üçün Təbrizdə Ayrıqlar Əncəci texnoloji ilə müxalifət edir. Ömrünün də axırında eşkəyə minibdir, nökəri varmış. Nökər eşkəyi qabaqdan çəkərmiş, bu da eşkəyə gedərmiş. Nökər piyada bu ağa şeyini. Eşitdiyim bir müxalifət edən Ayrıqlar Əncəci olub. Amma Ayetullah Əncəcidən sonra mənim sorağımda yoxdur. Mənim oxumamışam, eşitməmişam. Bir Ayetullah texnoloji ilə, modernləşməklə, inkişafına müxalifət eləmiş olar. Tehranda siz bunu görməzsiniz, faslarda bunu görməzsiniz. İllər, yüzlər il, Türk dövləti nəsə, illərmi ki, Türk dövləti gedib, bu ki, Fars Ayetullahlar durublar Türk Ayetullahların qabağında və hakimiyyətin qabağında durublar. Hakimiyyətin yolu qalmayıb. Ya gərək öldürəm, ya gərək çəkiləm kənara. Nəhayətdə çəkilib kənara. Milləti öldürmək istəməyiblər. Mən baxırdım, elə bu günləri baxırdım. Məsələn, deyirlər ki, türklər çox qarət eləyiblər, filan, bəhman nə eləyiblər, gedirlər Kirmanda 70 min adamın gözünü çıxadırlar. Yaxdır, baxın, görün yalan nə yəkəkdir. İndi Kirman, o zaman Ağa Məhəmməd Xan zamanıdır, 200 il bundan qabaqdır, 200 ildən də biraz o 100-100 qabaqdır. Biləxərə 200-ə yaxındır. Bəlkə baxsam taparam nə qədərdir, amma qoyun baxım görün bu neçə il bundan qabaqdır. Üçün çox mühümdür bu. Ağa Məhəmməd Xan 1193-də şey olubdur, ölübdür. 1193-də. İndi 1393-dür. 200 il bu kişinin ölümündən gedir. Qoyaq bu kişi Ağa Məhəmməd Xan Qacar.
bağışlarsa bu Kərimxan Zəndidir. O zaman ölübdü. Qacarın Ağa Məhəmməd 1209'da şey olubdu. Qətlə yetirilibdi. Yəni şahlığa gedimdə bu Muğanda şahlıq edibdi. Təxtə oturubdu. Azərbaycanın Muğanında. Və ərz edeyim xidmət isə 2009'da qətlə yetirilibdi. 5 ildə şahlıq edibdi. Fikir eləyək ki, bu Ağa Məhəmməd Kərimxanı Zəndi öldürübdü. O zaman gəlibdi Kirmanın gözləri yaxcayı. Yəni 200 ildən biraz soğuk. 200 il biraz soğuk. Kirmanın nə qədər cəmiyyəti var? Qardaş, indi Kirmanın, yap belə bu günləri Kirmanın 1390-ci ilin amarını görür, sərşumarı elədilər. Ha, onun üzrünün bu şəhərin indi iyalətinin ya şəhərinin, qoyun görün, bunu düz sizə deyim da, Kirman iyalətinin 534.441 nəfər adamı varmış. Şəhərindir ya, şeyindir. Fikir edirəm şəhərin, iyalətin deyil. Kirman şəhərinin indi 550 min nəfər qoyaq adamı var. İndi. 200 il bundan qabaq bu şəhərdə 70 min nəfər adam kör olubdu. Kirmanın çöllükdə, qumların içində su da yox. Maşın da yox, gəl-get də yox. 200 min nəfər, 70 min nəfər adamın gözü çox. İndi qoyaq düzdür da. Görək nə tür yalandı. Baxın, tarixi bu cür suçu it eləyəcəyik. Hallaşdıq eləyəcəyik. Götürəcəyik əlimizə o toxmağı, vuracaq tarixin başına. Farsları yazan tarixin başına. Görək ki, harası yalan. Baxın, təbiətən ordu var da, Qacarın bir ordusu var, gedib ora. Arvatlar lazımdır, arvatları öldürməyəcəklər. Arvatların gözlərini kör eləməyəcəklər. Lazımdır, lazımdır. Arvatlardan istifadə edəcək ordu. Məsələn də, yax beləsi. Beləsi baxaq, mövzuya. Yaxcı. Təbiətən, bir kətdə, bir şəhərə giriblər, bu şəhərin kişilərin öldürəcəklər, çorlarını, bağışlayın, kişilərin çor eləsələr eləyəcəklər. Kişiləri çor eləsələr, bu şəhərdə kim işləyəcək? Şah bu şəhəri niyə çor eləyir ki, buradan maliyyət ala bilməsin? Bunları kim saxlayacaq bu şəhərdə? Allah bir adama əqil veribdi. Ola bilər bunların rəhbərlərin, o şəhərin rəhbərlərin kör eləmiş olaq. Çünki bizim tariximizdə vardı, bəzən görürsünüz, şah öz oğlunu kör eləyir. Çünki istəyir kodita eləyir. O şəhərin ordusunun kumandanların, nə bilim, siyasət mədarların, şahın, məsələn, ailəsi mümkünü kör eləyir. Ya başlarını vura. Amma təbii, 70 min kişinin gözünü kör eləmək olmaz. 70 min adamı kör elədiyin, bunları döhtür lazımdır, dava lazımdır, bunların gözlərini dava dərman eləyən. O zaman harada bu imkan vardır, 70 min adamın gözünə dava qoyasan, qurt qoymayan. Elə bunların gözləri qurt qoyar, hamısı ölənlər. Xəstəli xəstən bu şəhərdə mərizçılıq yayılar. Hamı məriz tutar, tamam məmləkdə qoşuna mərizçılıq yayılar. O şəhərdə qoşun var, nəhayət qoşun da oradadır. Bunların gözlərinə belə, axı, yalanı elə deyin ki, yerə görə yığışdır. Amma elə yekə deyiblər, Hitlerin, o Qubelizin demiş, bax, fərziyyəsi budur, deyir, yalanı elə yekə deyin ki, adamlar heç olmasa birazına inansınlar. O qəb yekə deyiblər yalanı ki, mən deyirəm, hətmən göz çıxadırdı. Hətmən Ağa Məhəmməd Xan orada göz çıxadırdı. Farslar özləri şək giliyiblər, nə qədər desinlər, deyiblər, axı, ya 70 mindir, 70 min olmasa 20 minin gözünü çıxadırdı. Kişilərin gözünü çıxadıblar, bunu ki, savaşmasınlar, yaxcayın. Arvatlar ki, savaşmırdılar, qırış götürüb savaşmırdılar. 20 min kişi demək, hər kişinin 5 uşağı olsa bir arvadı, yəni bu şəhərdə 6 adam var, bir kişi. Olmaz ki. 20 mini çarpsan, zərb eləsən, çarpmaq türkücə zərb. Çarpsan 6-ya, yap azı da desən, hər adamın 5 uşağı var, bir arvadı var, heç nənəsini, dədəsini də hesaba qoymasaq, bacısını da hesaba qoymasaq,
Yəni indi modern xanəvadə də bir inqilabın əvvəlində bu modalar dedi hamının uşağı olsun, ha gəldi hamının 6 nəfərlik oldu heç olmasa. Kişi özü, arvad, 5 dənə də uşaq. 7 nəfər. 7-ni çarpın 20 minə bu şəhərdə gərək ən azı 140 min nəfər adam. 200 ildən sonra bu şəhərin 550 min nəfər cəmiyyəti yoxdur. 200 ildən sonra. Yalanın yekəliğine bak. O zaman da Təbrizdə 10 min adam yoxdur. Kirmanda 70 min nəfərin gözü çıxıb. Ərdəbil Səfəvi dövrəsində payitaxt olubdur. Oranın 20 min nəfər adamı yoxdur. Kirmanın çöldə suyu olmayan bir şəhərin, yolu olmayan bir şəhərin, əkincəyi olmayan bir şəhərin 70 min nəfər körü var. Və Türk hakimiyyəti necə 70 min nəfəri kör elər ki, məsələn, bunlar maliyyət verməsinlər, bunlar işləməsinlər. Dövlət oranı işğal edir, hər millət, hər hakimiyyət bir yeri işğal edir, buna görə ki, oradan mənfəət alsın, oradan pul alsın, maliyyət alsın, qəramət alsın. Adamların başını kəsmirlər ki, orada adam olmasa mənə maliyyət gəlməsin, nəyə tutmuşsa bu torpağı? Bəs yalandır. Mən bu xariciləri, bu ingilisləri, amerikalıları, fransəlləri çox-çox insaflı gördüm bu farslardan. Şey, bir ingilisi kitab yazılıbdır Çəngiz Xana görə. Bunu oxurdum. Deyir Çəngiz Xan adamları günahsız yerə öldürməzdi. Bihudə, heçsiz yerə öldürməzdi. Hər kəs bir iş basarsaydı, başa, hər kəsin əlindən bir iş gəlsəydi, arvad ola kişi ola. O işdə onu işə tutardı. Heç olmasa biri orduda gedib işləyə bilərdi. Əgər biri o qədər dərdə dəyməzdi, bizim bu şeydə vardı deyərlər, ha, türkcə bir məsəl var deyir ki, adam kəpiyə də dəyməz, bir qərə pula da dəyməz, mal yerinə qoymaq olmaz. Hə, deyir ki, ingilislər yazırlar, deyir ki, Çəngiz xanın ordusu belə bir adamları şey, heç hesab başarmırdılar, əkinçilik başarmırlar, qoyun saxlamaq başarmırlar, alver başarmırlar, hesab kitab başarmırlar, savaş eləmək başarmırlar, belə bir adamları deyirdi, neyinirdi? Tutun, bunlar dərdə dəyməyəndən sonra, camədə işləməyəndən sonra müftə yeyib yatmaqla dərdə dəyməz. Bunları tutun, gətirin, boyunların bağlayını pəh, aparacın. O birisi şəhərin yanına yetişəndə, bunlara od vururuq, ötürürük, onlar qorxarlar, orada görərlər biz adamlara bilirik, ya da ki, yox. Gedirik, orada xəndək qazıblar, xəndəkdə bunların başını kəsin, ya da diri-diri ötürün oraya qoyun. Ayağımızın altında bunları körp eləyək, keçək otaya. Əslən imkansızdır bir şəhərdə siz 200 dənə adam taparsınız ki, heç iş başarmıyor, heç iş əlindən gəlmiyor. Olar, fikirlisiz olar. Bir şəhərdə siz adam tapasınız, yemək pişirmək başarmıyor, orduya heç olmasa qacarın ya moğulların ordusunu yemək pişirir. Soğan soymaq başarmıyor. Yer alma soymaq başarmıyor. Ət doğramaq başarmıyor. Yemək pişirmək başarmıyor. Nökərçılıq belə başarmıyor. Onlar sizcə bir şəhərdə 200 nəfər tapılar. Amma deyir ki, mən Təbrizin hamamlarında bunu gördüm. Umumi hamamları vardı Təbrizin. Nümrə deyildi, umumiydi. Mən 3-4 dəfə ömrümdə umumi hamamla getdim. Hamamlarda belə bu şeytan əhsi çəkirlər. Şeytanın çox boynuz uzadı olur filan. Bəhmə nəyə? Buna görə ki, adamlar gedib o nümrəli hamamda, məsələn, bir-birlərinə kəz baxmasınlar, öcəsməsinlər, nə bilim, şeytan işlər görməsinlər. Belə bir şeydən dolayı, bir adamların zehni mərizdir, deyirlər ki, adam biri gəlib hamama, hətmən gələk şeytanla bir iqlisi olacaq. Adam yatırır gecə, görür şeytan gəldi bu yuxusuna, çox gözəl bir xan, çox belə məhşər. Bu ləzzətini apardı, keyfin çəkdi filan elədi. Soruşur ki, ah, sən bu gözəllikdəsən. Sənin niyə belə hamamlarda pis çəkinlər? Deyir, neyim? Düşmən, qələm düşmən əlindədir, istədiyim mənə deyil. İndi qardaşlarım, bacılarım, qələm düşmən əlindədir, bildiğin yapır bizim tariximizə, bizim şəxsiyyətimizə. Buna görə ki, biz özümüzü yaddan çıxarıq. Biz bilmiyək, haradan gəlmişik, gene ola bilərik. Biz bilmiyək, biz Simor qufaslar deyirlər, ənqa quşunu. Biz yenə də yandığımız küldən göyərər. Bilirsiniz, daha demişə bunun nağılı. Deyirlər, bu Simor ya ənqa quşunu. Dağ başındadır, çox uca dağ başında. Adamların bunu əli yetişməz. Bu deyir ki,
bir dertten nalə çalar. Bunun dimdikləri ney kimi dəlikdir. Bu nalə çalar, naləsindən od pırlar. Bu nalə çalanda bu dimdiyinin dəliklərindən ney kimi zarıltısından od parlar. Bu od parladıqca düşər özünün üstünə, özü yanar. Özü yanandan sonra özünün o altında yumurtası ki var, yumurtanın üstündə oturub beləsələr. Hə, uşağa çıxmaz, çıxmaq üçün naliyə düşər, eşqidən uşağına. O yanar, tökülər külü bu odun üstünə, bu odun içindən, o külün altından yumurtanın içində olan uşaq çıxar eşiyə, olar taza bir əsim, taza bir ənqa. Azərbaycan milləti istəmirlər, yenidən doğur. Onun üçün hər gün bunu yadımızdan çıxardırlar. Və biz bunu bilmaqla o şeydən çıxaraq. Mən bu qətar məsələsini qutarım, bərnaməni də qutarım. Çünki nəzərimə gəlir, sizləri orada indi bilirəm, vətəndə çox gecdir, sizləri mən çox yormayayım. Və beləsi, ikincisi bəs Şah Əbdüləzimdən çəkilir Tehrana, yəni Qaxaq yaxınlığa çəkilir. 8700 metr boyunda adamlar minsin. Adamlar minlər, şah özü gəlir, minir, adamlar gəlsin, minsin, pul xəstəsin, görsünlər, texnoloji ilə tanış olsunlar, düzəltsinlər. Mühəndislər də əlbəttə Darülfununda, həm Tehranda, həm Təbrizdə, həm digər hissələrdə ki, Qacar padişahı Darülfunun yaradıbdı. Birincisi Təbrizdə, ikincisi Tehranda da, o birisi yerlərdə də yaradıb. Bunlar da mühəndislər olur. Yavaş-yavaş mühəndislər yol düzəltsinlər, körpü tiksinlər. Ondan sonra ərz edin xidmətizə. Bilirsiniz, o günəcən körpülər çox kiçik suların üstündədir. Qacar dövründən körpülər çox yekəliblər. Çünki mühəndislər gəlir. Mühəndislər eləyə bilirlər, dəmirdən istifadə eləyələr. 200 metr, 100 metr enində körpülər vuralar. Boyunda körpülər vuralar. Bu taydan o taya suyun körpülər vuralar. O cünəcən belə körpülər çox azdır. Ərzələyim xidmətisə. Ondan sonra üçüncüsü şah çalışır Mahmudabaddan, yəni Mazəndərandan amula bir yol çəksin. Və bunu da çəkdirir nəhayətdə. Bir Belçikinlə qəraldat bağlır. O da bunu yığışdırır, nəhayətdə götürür gedir. Yəni millət min millər. Şah da özü ora getmir minmağa, biri də əlbəttə müsafirət eləyib də, amma çox gedə bilmir. Nəhayətdə adamlar, mollalar da şey eləyirlər, bu adam da 1886-cı ildə yığışdırır, çıxır gedir. Ağa, minməyəndən sonra bir belə də pul qoymuşam, neyiniyim, dəmirləri yığır, götürür gedir. Dördüncüsü, şah çalışır, türk sahı çalışır. Baxın, bunların hamısı tarixləri bir-birinə yaxındır. Bu da... O 86 idi, bu 90. 886 bu da 890. Qacar padişahı özü. Qəraldatlar bağlır müxtəlif məmləkətlərlə. Ağa gəlin, burada dəmir yolu çəkin, gəlib çəkmir. Mən çalışdım sadəcə, sizə deyəm, İran padişahı, bu proqramda bunu çalışır. İranın Türk imperatoru çalışır. İmperatorluq həm öz içində insanlar bir-biri ilə görüşsünlər, eləsinlər, fikir alveri eləsinlər, elmi gəlsin, gəlsin, ruznamə, kitab gəlsin, gəlsin, mal gəlsin, gəlsin, cins, kala gəlsin, gəlsin, mata alınsın, verinsin, həm də dünya ilə bu ilgini sürətləndirsin, buna görə ki, inkişaf olur. Siz fikirlirsiniz, sual budur. Siz fikirsiniz, bu şah bir belə çalışır, məşrutə üçün çalışmır, çalışmır İran, məmaliki məhrusənin milləti məclis sahibi olsun, texnoloji sahibi olsun, maşın sahibi olsun, təyyara sahibi olsun. Siz fikirsiniz, bu şah buna çalışmır. Siz fikirsiniz, bu bir, ikinci. Və fikirsiniz ki, məşrutə bu adamın istəyi deyil. Və bunun üçün əmir vermir. Niyə müqavimət eləmir? Əmir verir ki, bəli, məşrutə məclis qurulsun və hüquq verilsin bunları şahın xəzanəsindən. Üçüncüsü, siz fikirlirsiniz, farslar niyə bunların üstünü örtürlər? Sizin hamınızı Allaha tapşıracağım, can sağlığı arzulayıram, ümid edirəm, hər kim tariximizi tanımaqdan ötürü özü çalışsın. Sağ salamət qalın. Yaşasın Azərbaycan, yaşasın o Azərbaycanlılar ki, bildiklərin digər dostlarına öyrədirlər. Hər nə sahədə olur. Sağ və səlamət qalın. Hələlik.